Beləliklə, qonaqlarımızı yola saldım, amma verilişimiz hələ tamamlamayıb. Çünki indi dəvət eləyəcəyim qonaqlar da çox maraqlıdır. Kung Fu Federasiyasının vitse-prezidenti Tural Alışanlı. Növbəti qonağımı dəvət eləmək istəyirəm. Nəriman Cavadzadə, qızlardan ibarət kung-fu yığma komandasının baş məşqçisi, dünya və Avropa çempionu. Doğru mu dedim? Doğru. Bu dəfə mahnını dəyişərsiniz. Nəyə görə deyim? Çünki iki eyni adda mən qonağı dəvət eləmək istəyirəm. Biri, deməli, Ceyhun Əliyev, dünya çempionu və Şərur İdman klubunun direktoru. Digər isə Ceyhun Xalqlı, dünya və Avropa çempionu, bu yarışın ən texnikalı idmançısı və qalibi. Xoş gəlmişsiniz və elə, belə deyək də, Tural müəllim, sizdən başlamaq istəyirəm. Çünki, bax, Azərbaycanda idman inkişafı üçün, belə deyək, cənab prezidentimizin çox böyük dəstəyi var. Bu, yalnız hansısa hissə-hissə olunan bir bölümlər deyil, ümumilikdə idmana çox böyük dəstəkdir. Və sizdə, bax, kung-funun sizdəki bu popülərlaşmasında nə kimi işlər görürsünüz və hansı nailiyyətləriniz var? Bir balaca məlumat verək tamaşaçılara. Dəvətiniz üçün ilk öncə təşəkkür edirəm. Buyurun. Bildirmək istərdim ki, çox gözəl vurguladınız. Həqiqətən də Azərbaycanda bugün cənab prezidentin idmana xüsusi diqqət və qayğısı vardır. Bu da idmançılarda, həm də ümumilikdə idman aləminə müsbət təsir göstərir. Yəni, idmançılara xüsusi bir stimul verir və idman aləminə. Onunla bağlı biz federasiya olaraq Azərbaycanda kung-fu idman növünün təbliği yönündə çox işlər görmüşük. İstərdim, ötən ilə bir balaca nəzər salaq. Məsəl üçün, ötən ilə may ayında, 2018-ci mayında Azərbaycanda Respublika çempionatı keçirildi kung-fu üzrə. Burada haradasa 500-ə yaxın idmançı iştirak elədi Respublikamızın həm regionlarından, həm Bakı şəhərindən. Ondan sonra bir neçə beynəlxalq turnirlərdə iştirak etmişik. Onu da qeyd edim ki, Respublika çempionatımız Cümhuriyyətin 100 illiyinə həsr olunmuşdu. Bildiyiniz kimi, cənab prezidentin göstərişi ilə 2018-ci il Cümhuriyyət ilə elan olunmuşdu. Yəni, belə ki, federasiya olaraq gənclərə lazımı olan qədər imkan yaradırsınız. Bəli, özümüzə borç bilirik onu. Aydındır. Və Ceyhun Əliyev, baxın, yarışlar keçirirsiniz, keçirilməsində məqsədiniz yalnız hansısa bir çempionatlığa və yaxud da daha irəli, sadəcə olaraq gənclərin içində idman sevgisini daha da artırmaq. Belə zəhəm. Hansı daha üstünlük təşkil edir? İlk öncə dəvət üçün təşəkkür edirəm. Daha sonra isə Şəhər Kung-Fu Federasiyasının və Şəhər İdman Qurumunun bircə keçirdiyi 20 yanvar şəhidlərinin xatirəsində həsr edilmiş bu yarışımızda məqsədimiz 20 yanvar şəhidlərinin, yəni Azərbaycanın xalqının öz suverenliyi və azadlığı uğrunda canlanan keçmiş Azərbaycan oğul və qızlarının xatirəsini yad etməkdir. Mən anladım. Sadəcə olaraq, bilsiniz mi, mən nəyi bilmək istəyirəm? Bax, 20 yanvar şəhidlərinin xatirəsinə həsr etdiyiniz yarışda daha konkret deyək, neçə nəfər iştirak eləyirdi? Bu yarışımızda 300-dən yuxarı uşaq, gənc, böyüklərin iştirakı oldu və bu döyüşlərdən, yəni, sırf 10 döyüş növü, yəni döyüş finala saxlanıldı. Yəni bu yarışlarda 10 dənə döyüş, yəni döyüşçü seçsələr finalda qala gecəsində vuruşdular. Bu cür döyüşlər ki, keçirirsiniz. Bunları gələcəkdə yenə hər hansı bir günlərə mi həsr edəcəksiniz, yenidən davam etdirəcəksiniz, yoxsa sadəcə bu belə bir dəfə 20 yanvar şəhidlərinə görə bir iş idi, oldu, sonra davam etdirməyəcəksiniz? Biz ənənəvi olaraq 20 yanvar şəhidlərinin xatirəsində olan Respublika turnirimizi hər il olaraq keçirəcəyik və qarşıdan da
çalışacağıq və yəni istəyimiz budur ki, yəni beynəlxalq səviyyədə yarış keçirdik və qonşu ölkədən olan idmançıları dəvət eləyək və Azərbaycanda yarışı təşkil etməyimizdir. Cəhəm, mənim üçün şəxsən çox maraqlıdır ki, bax, bu cür yarışlar keçirtmək bəli. Üçün eyni zamanda bəllidir ki, maliyyə tələb bəli, olunur. Bəli. Bunu özünüz maliyyələşdirirsiniz, yoxsa bu cür yarışlara sponsorlar tapmaq rahatdır, asandır, tapmaq mümkündür mü? Xeyr, yəni tapmaq mümkün deyil, yəni rahat deyil deyək. Biz Ceyhuna sual verdik, digər Ceyhuna sual verməsi mümkün deyil də. Ceyhun, bax, dünya çempionu olaraq son bir neçə il peşəkar yarışlarda iştirak etmədiniz. Amma birdən-birə yenidən yarışda iştirak etməyə qərar verdiniz. Bu nəyinə əlaqədardır? Yəni, dincəlirdiniz, yoxsa özünüzü hazır bilmiriz, yoxsa bu da bəzi o sənət adamlarındakı kimi hansı kapriz idi? Xeyr, mən son olaraq 2012-ci ildə Ukraynanın Yalta şəhərində keçirilən Dünya Kubokunda böyüklər arasında 56 kilogram çəkilərinin Dünya Kubokunun sahibi olmuşdum. Lakin daha sonra hərbi xidmət və magistr təhsili eyni zamanda iş həyatına qədəm qoyaraq beləydim. Ona görə müəyyən qədər idmana vaxt ayıra bilmirdim. Lakin uşaqlıqdan ki, o daim olan məşqlər, daim dünya çempionatında olan nailiyyətlər falan, bunlar insanın içində bir, eyni zamanda Azərbaycan xalqı döyüşkən bir xalqdır. Yəni bizim ruhumuzda, qanımızda var döyüşkənlik. Ona görə mən dəfələrlə qeyd etmişim ki, mən döyüşmək istəyirəm, yarış vuruşmaq istəyirəm, iştirak eləmək istəyirəm. Elə qismət gətirdi ki, bu yarışdan öncə müəyyən bir vaxt artıq qərar verdim ki, müəyyən bir vaxt ayırım özümə, idmana. Və şükürlər olsun ki, hazırlaşaraq bu yarışda yüksək səviyyədə çıxış edə bildim. Üzərimdə əziyyəti olan, hazırlaşmamda əziyyəti olan baş məşqçim Ramil, Federasiyanın baş məşqçisi Ramil Allahverdiyevə dərin minnətdarlığımı bildirirəm. Nərman müəllimə çox dərin minnətdarlığımı bildirirəm. Yarış hazırlaşmamda çox böyük əziyyətlər oldu. Çox şükür ki, biz də onu doğrultduq. İnşallah qarşıda növbəti yarışlarda daha böyük nailiyyətlər əldə etməyi planlaşdırırıq. Cəmil, qeyd elədiniz ki, mən təhsil, magistr filan bunlarla məşğul olmaq. Sizcə təhsillə, məsələn, bir çox idmançılar var ki, deyir ki, mən idmanı qoydum kənara, çünki təhsillə məşğulam. Və yaxud da ki, mən təhsili qoydum kənara, çünki mən səhərdən axşama qədər zalda olmalıyam və mən idmanla məşğul olmalıyam. Amma bildiyim qədər elə bir siz deyəndə bir paralel getdi. Bu paralelliyi qoruyub saxlamaq demək imkan mümkündür də? Əlbəttə, bu mümkündür. Belə deyim, yəni, sözsüz ki, burada profesional idmanla, tam profesional idmanla, həvəskar idmanı müəyyən qədər fərqləndirmək lazımdır. Çünki profesional idmanla məşğul olan zaman sən gündə 2 dəfə və bəzən yarışdan öncə 3 dəfə idmanla məşğul olursan və tam həyatı ona adapt edirsən, belə deyim. İlk öncə mənim bütün gənclərə, yəni idmanla məşğul olan istənilən bir gənc təhsili qırağa qoymamalı. Çünki təhsil həyatda məncə daha önəmli, daha vacib bir rol oynayır. Eyni zamanda idmanla məşğul olaraq öz sağlamlığı qorumaq olar və bundan əlavədə əgər alınırsa və daha çox vaxt tələb edirsənsə, niyə görə də peşəkar şəkildə məşğul olmayasan? Mən belə deyim, yəni məndə sadəcə bunların alması səbəb olub ki, mən həm təhsilimə yüksək önəm vermişəm, eyni zamanda yəni vaxtımın da nə səmərəli qalan boş vaxtım səmərəli olaraq idmanda keçirmişəm. Ona görə bəli, hər ikisini paralel şəkildə keçirmək mümkündür. Yəni idmansız, savadsız olmalı deyilən bir deyimin mən qətiyyən əleyhinəyəm. Mən də əleyhinəyəm. Bəli, bəlkə buna görə belə bir sual var ki, deyirlər ki, məsələn, bax, bugün gənclərimiz nə gözəl ki, daha çox idmanla məşğuldurlar. Amma bunların idmanla daim olaraq məşğul olmağı bu uşaqlıqdan olmalıdır. Uşaqlıqda nə deməkdir? Valideynlərin təsiri deməkdir. Onların nailiyyəti üçün, baxın, valideynlərin rolu nə dərəcədə böyükdür? Biz, olur məncə. Buyurun, buyurun. Biz federasiya olaraq ümumiyyətlə əsas məqsədimiz gəncləri, uşaqları, yeniyetmələri pis vərdişlərdən uzaqlaşdırmaqdır niyyətimiz. Yəni, bu baxımdan da regionlarda bizim klublarımız fəaliyyət göstərir. Bu klublarda yəni, kifayət qədər, məsəl üçün, Cəllabat İdman Klubun misal olaraq gətirə bilərik ki, 150-yə yaxın uşaq məşq edir orada. Yəni, idmanla məşğuldur. 150 uşaq bir rayonda az bir rəqəm deyil. Əlbəttə. Bir də ki, elə, Tural mənim, siz mənə deyə bilərsiniz də, məsələn, federasiyanın yəni rəhbəri olaraq, bildiyim qədər uşaqlar məşğul olanda bunların aylıq ödənişləri var, filan var, amma hər adam bunu çatdıra bilmir, onlarda güzəştlər olunurmu və bir də federasiya daxili
yəni ayrı-ayrı bölmələrdə daha çox yarışlar keçirdilər də. Hər yaşa uyğun o yarışlar keçirilir. Və bunları o balaca klublar mı təşkil edir, yoxsa federasiya nəzdində belə bir şeylər baş verir? Birisi, ümumiyyətlə, bizim federasiyada fəaliyyət göstərən klublarda ilk öncə şəhid ailələrinin övladları, Qarabağ müharibəsi əllərinin övladları və maddi durumu yaxşı olmayan ailələrin övladları, yəni ödənişsiz istifadə edir. Görürsünüz, istedad var. Əlbəttə ki, o federasiyanın yəni adının yüksəkliyidir. Əlbəttə. Və bu valla yalnız alqışlanası bir şeydir. Və ümumiyyətlə, kung-fu idman növrünün qaydaları haqqında heç olmasa siz də danışın da, Nərman Məmnun. Buyurun. Sağ olun, dəvət elədiyiniz üçün hər kəsə salamlayıram. Kung-fu idman növü qədim idmanlardan biridir. 3000-dən çox tarixi var bu idmanın. Kung-fu sanda, bizim hal-hazırda məşğul olduğumuz idman növü kung-fu sanda gedir. Aha. Sanda nədir? Sanda idman növünün növü, yəni, əl, əyaq, güləş. Bir az qaydasız döyüş, hamı deyir qaydasız döyüşdür, yox, xeyr, qaydasız döyüşdür. Bizdə sadəcə olaraq yerə yıxılanda vurulmur. Yerə yıxdın, ya ağrıdıcı fənlərdən istifadə edirsiniz, ya da ki, bıraxırsan, yəni belə bir şeydir. Bəli. O da ağrıdıcı fənlərdən 10 saniyə yerdə istifadə eləmək olar. Yəni, başqa, yəni, qaydalar budur. Əsas budur. Əsas budur. Neçənci ildən idmanla məşğul olursunuz və bugün artıq, belə deyək də, sizin özünüzün nə qədər yetirmələriniz var? Mən Azərbaycan Kung Federasiyasında, 96-cı ildən Azərbaycan Kung Federasiyasında məşğul oluram. Artıq 23 ildir. 23 ildə artıq bu idman növü ilə məşğul oluram. Yəni, bu idman növü ilə məşğul olurlar, tək yəni bununla məşğul olmamışam. Yəni, başqa idmanlara getmişəm. Amma yəni, öz idmanımı sevmişəm. Yəni, sırf kung-funu sevmişəm. O, digər idmanlara sadəcə öz idmanımı mükəmməl eləmək üçün gedirdim ki, idmanım, yəni, döyüşü mükəmməl alınsın. Və nailiyyətlər də bu sahədə aldı. 23 ildə 7 dəfə Azərbaycan çempionu olmuşam, 4 dəfə dünya çempionu olmuşam. Bəziləri var ki, 2 il məşq eləyir, 17 dəfə dünya çempionu olur. Yəni, adlarını elə çıxardırlar ki... O necə olur bəs? Valla, mən bilmiyim, indi olur da, olanda olur. Amma yəni, mən bu 23 ildə 4 dəfə dünya çempionu olmuşam, 7 dəfə Azərbaycan çempionu olmuşam, 1 dəfə Avropa çempionu olmuşam. Və hal-hazırda döyüşürsünüz mü? Hal-hazırda döyüşürəm və əlbəttə, həm də tələbələrim var, məşq keçirəm. Çünki həm döyüşüb, həm yığma komandanın baş məşqçisi olmaq sizin döyüşünüzə məncə mane olmaz. Əslində çətindir elə bir şey eləmək. Yəni, həm döyüşüb, həm məşq eləmək. Peşəkarlıqdan danışırıqsa. Bəli, peşəkarlıqdan danışırıqsa çətindir. Amma yəni, bunun da öhdəsindən gəlirik. Bu illərin təcrübəsinə görə öhdəsindən gəlirik. Bu, axır onluqda olan idmançılar kimlərdir? Yarışda axır onluqda olan idmançılar, finala qalan idmançılar idi. Yəni, onların içərisində bir nömrəli idmançılarımız da var idi. İki nömrəli idmançılarımız. Ceyhun Xalıqlı özü, yəni, neçə ildir, yəni, 6 ilə yaxında vuruşmurdu. Bəli. Biraz məşq eləyəndən sonra çıxdı, bu yarışda öz gücün sınadı və yarışın ən texnikalı idmançısı adı qazandı. Yəni, belə bir şeylər də olur. Çünki bu insan neçə illərdir məşq eləyib və məşqi 6 il vuruşmayandan sonra çıxıb, həm də ki, texnikalı idmançı olmaq, yəni bu zarafat bir şey deyil. Həlbəttə. Və bir də deyirlər ki, idmançıların özlərinə məxsus yumurlar olur. Bax, hamınıza verirəm bu sualı. Doğrudur mu? Yəni, onu digər bir peşə sahibləri bəlkə də onu tuta bilməz. Doğrudur. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex. Ağrısız hərəkət. Apteklərdən soruşun.
Oğlanlar ve kızlar, haberiniz var? Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis ve rus dillerini öyrənəcəksiniz. 60 sayfəlik jurnalın her sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar ve bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyun, jurnalın içində 16 sayfə rəngləmə, çoxlu hədiyə kuponları da var. Əsr İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Company mağazasına üzvdün. Rəngarəng və retro stilli soyuducular. Super dizayna malik qaz plitələri. Əsr İtalyan sobaları. Sürətli yumaya malik paltar yuan maşınlar. Paslanmayan polad kranlar. Əsr İtalyan moykaları. Bütün bunlar yalnız Company-də. Ulduz 1188 Güvən Taksi ucuz və keyfiyyətli taksi şirkətidir. Ulduz 1188 Güvən Taksidə şəxsən mən özüm istifadə edirəm və bütün xidmətlərindən də razıyam. Nəyə görə? Çünki çox vaxtında gəlir və lazım olan ünvana da həmən çatdırılır. Və Güvən Taksini müştərilərimizə belə bir şad xəbəri də var ki, mobil tətbiqi ilə sifariş məlumatı, deməli, müştərilərin balansında bonuslar yüklənir və onlar hər hansı bir gediş üçün pulsuz istifadə edə bilirlər. Azərbaycan Kung Fu Federasiyası və Şəhid İdman Klubunun birgə keçirdiyi 20 yanvar şəhidlərinin xatirəsinə həsr edilmiş yarışımızda məqsədimiz gəncləri və uşaqları marifləndirmək, pis vərdişlərdən uzaq etməkdir. Ən əsası da şəhidlərimizin xatirəsini yad etmək, onlara dərin hüzünlə anılmaqdır. Azərbaycanı təmsil eləmək üçün yenidən peşəkar idmançılara bizim ehtiyacımız var ki, hansı ki bu yarışdan da seçəcəyik və milli yığma komandanın tərkibinə cəlb edəcəyik. Kung Fu Federasiyasına öz təşəkkürümü bildirirəm və bütün idmançılara arzu edirəm. İnşallah hamıya uğurlar. Arzu edirəm ki, gələcəkdə də belənsi bir idman turnirləri keçirilsin. Çox maraqlı yarış idi və qəşəng rəqiblər olmuşdu. Dəfələrlə indi iştirak eləməyimizə baxmayaraq, normal hissdir ki, hər bir döyüşçüdə həyəcan hissi olur. Normal bir hissdir. İdmançıda həyəcan hissi olmalıdır. Yarışa hazırlaşmışıq, necə var, var gücümüzlə. Kung Federasiyası tərəfindən ənənəvi olaraq hər il bu yarış keçirilir və idmançılar müxtəlif şəkillərdə yeniliklərdən tutmuş gənclər və böyüklərə kimi öz güclərini sınayırlar və bu tip yarışların keçirilməsi həqiqətən də gənclərimizi idmana təşviq edir, sağlam bəndə sağlam ruh olar, necə deyərlər. Mən də bir idmançı olaraq neçə illik müəyyən illik fasilədən sonra bir daha bu yarışa qatıldım, yanma şəhidlərinin xatirəsi olmuş yarışa. Məsələn, başınıza gələn bir şey olur mu? Elə yarışların içində. Belə hallar çox olub, açıq olmasına. Belə deyim, yəni idmançılar arasında belə bir şey də var. İdmançıların yumruğu eyni zamanda məşq vaxtı alınan cədələrlə bağlı. Misal üçün, Nərman müəllimən biz neçə ildə uşaqlıqdan bir yerdə məşq eləmişik. Daim bir kateqoriya, mənim 56 kg döyüşündə, Nərman müəllim 60 kg döyüşüb və biz dünya çempionu olmuşuq bir neçə və dalbadal. Bizim, misal üçün, belə bir zarafatlarımız var, məşq vaxtı, biz birimizdən döyüşən vaxtı olurdu ki, elə bir zərbə mənə tuturdu ki, yəni insan belə demiş, naqdana düşürdüm. Və elə moment olur ki, mən vurdum, Nərman naqdana düşürdü. Bizim müəyyən zarafatlarımız olurdu ki, yəni həyatında almadığım zərbə və yaxud da yarışda, görüm sənin yarışda belə udar dəyişsin falan. Biraz çox maraqlı bir, müəyyən daha bir çox yumur hissləri var, müəyyən qədər deyiləsi olur və yaxud da ki, yada düşmür. Çox belə maraqlı zarafatlar olur idmançılarla bağlı, görün başıva gəlsin falan, olur bir neçə belə hallar. Əsasən zədədə. Deyirəm də, çünki hər daim eşitirəm ki, idmançılarda fərqli yumur, onların tamamilə fərqli yumura qarşı fərqliliklər var. Amma mən yenidən sizə müraciət eləmək istəyirəm ki, çünki bir federasiyada
illik məsələn gördüyünüz işlər ki var, gənclər ki var, hər hansı bir olur mu ki, məsələn yarışlar keçirdəsiniz, bunlar sadəcə olaraq belə deyək də gəncləri daha da ruhlandırmaqdan ötürü. Məsələn eləsi var ki, həqiqətən biz 20 yanvarla şəhidlərlə əlaqədar və yaxud da ki Xocalı soyqırımla və yaxud da ki dediyimiz kimi məsələn cümhuriyyətin belələrini demirəm. Sadəcə olaraq kimlərdə ki var, amma onlar daha da özünü göstərə bilmirlər. Onlara görə, yəni bir həvəsləndirici bir şeylər. Bəli, keçirdirik. Biz keçən il, ümumiyyətlə bizim federasiya keçən il çox böyük işlər gördü. Həqiqətən uğurlu bir il oldu federasiyamız üçün. Deyə bilərəm ki, bizim federasiyanın prezidenti Nurlan Məmaslanovun göstərişi ilə keçən il regionlarda seminarlar keçirildi, kungfu seminarları. Məsəl üçün, o seminar ilk olaraq Cəllabadda başladı. Çox böyük bir kütlə gəlmişdi həmin o seminara. Yəni, açıq kungfu seminarı idi ki, o da sizin dediyiniz kimi gənclərin, yeni yetmələrin, kadetlərin həvəslənməsi üçün bir rol oynayır. Təşəkkür edirəm və hər birinizə iki sualım olacaq. Hər biriniz istəyərdim bulan cavabını verəsiniz. Birincisi odur ki, qarşıda hansı planlar var? Həm federasiya olaraq, həm döyüşə hazır olaraq hansı planlarımız var? Buyurun. Federasiya olaraq ötən ili tam çatdıra bilmədim, istəyirəm vurğulayım, sizin üçün də maraqlılar. Bir neçə beynəlxalq turnirdə, yəni KUNF Federasiyasının bilavasitə yəni, təşkilatçılığı ilə beynəlxalq turnir Azərbaycanda keçirildi, yəni Bakı şəhərində. İdmançılarımız Dağıstanda beynəlxalq bir turnirdə, kungfu turnirində iştirak elədilər və ən əsası ilin sonunda Azərbaycanda ilk dəfə olaraq Prezident Kuboku keçirdik. Yəni, kungfu federasiyası olaraq Prezident Kuboku keçirdik dekabr ayının 22-23-ündə. Bu da böyük bir federasiya üçün, yəni uğurlu bir ilin sonunda uğurlu bir yarış oldu. Buyurun. Və qarşıdakı planlarımız ondan ibarətdir ki, federasiya olaraq məqsədimiz ilk öncə Azərbaycanın bayrağını dünyada qaldırmaq, himnimizi səsləndirmək və ancaq kungfunun kütləviliyini artırmaq. Amin. Buyurun. Bayraq qaldırmaq, himn səsləndirmək əslində çox şərəfli bir şeydir, şərəfli bir hissdir. Yəni, bizim də inşallah gələcəkdə planlarımız var ki, indi mən həm döyüşürəm, həm məşq keçirəm, yəni yığma komandanın baş məşqçisiyəm, qızlardan ibarət yığma komandanın baş məşqçisiyəm. Qabaqdan bizi Avropa Kuboku gözləyir, yarışları gözləyir, mart ayında inşallah. Aprel-may aylarında təzədən yenidən 2019-cu ilin Respublika çempionatı start götürəcək. Orada qələbə qazanan idmançılar, mən özüm də o yarışda iştirak edəcəm, özüm döyüşəcəm o yarışda 60 kilogram çəki dərəcəsində. Orada iştirak edən idmançılar, yəni bizim federasiyamız tərəfindən birbaşa yarışlara göndəriləcəklər, Avropa və dünya çempionatlarına yarışlara göndəriləcəklər. Bu da bizim gənclərə, federasiyamızın gənclərə göstərdiyi böyük ehtimatdır, böyük dəstəkdir. Ona görə də bir də yarışlarımız oldu, 2-3 dəfə 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş yarış oldu. Buna görə Şərur İdman Klubuna təşəkkürümü bildirirəm ki, belə gözəl yarış keçirdilər və gənclərə dəstək olur, yeni yetmələrə, gənclərə vətən dəstək olurlar. Əlbəttə ki, ona köməkliyi eləyən Əliyev, Yasin müəllimə təşəkkürümü bildirirəm efir vasitəsilə ki, Yasin müəllimə biz də təşəkkür edirik. Şərur İdman Klubunun vitse prezidenti də həm də çox təşəkkürümüzü bildiririk. Buyur Ceyhun, sizdə hansı planlarınız var indi bu sonuncu işdən sonra? Bizim sonuncu işdən sonra inşallah qarşıda məqsədimiz və planlaşdırdığımız yəni bir yarış növü beynəlxalq səviyyədə olmağını istəyirik və belə zəhirəm, yəni qonşu ölkələrdə olan idmançılarla və Azərbaycan idmançılarının bircə yəni döyüşəcək bir ring deyək də bir səhnə olacaq, yəni yarış keçiriləcək. İnşallah ondan sonra da yəni qismət Azərbaycan xalqından həmişə dəstək gözləyirik və bizə dəstək olmağa çağırırıq. İnşallah bundan sonra nəaliyyətlərimizi hər zaman göstərəcək. Əlbəttə. Buyur Ceyhun, sizin planlarınız?
Mən icazənizlə sualım biraz haşiyə çıxmaq istəyir balaca. Bir yax valideynlərin övladları onun dəstəyi ilə bağlı bir məqamı toxunmaq istəyirəm. Burada valideynlərin dəstəyini mən çox önəmli sayıram. Nəyə görə? Misal üçün mən özümə nümunə götürürəm. Mənim idman sahədə onun nailiyyətlərimə mənə mənəvi cəhətdən dəstək verən mənim hər zaman atam olub. Təhsilində onun nailiyyətləri üzərində mənə həvəsləndirən, istiqamət verən mənim anam olub. Və mən valideynlərə onu səsləyirəm ki, övladlarının istəklərinə kömək olsunlar. Onlara səhət qoymasınlar. Çünki bir çox istəyir döyüş idman növləri olsun, istəyir digər sahələr olsun ki, çox istedadlı gənclər var. Lakin onlar müəyyən valideyn istəklərinə və yaxud da nələrsə görə ola bilsin ki, öz istəklərinin arxasına gedə bilmirlər. Mən valideynlərin övladlarına dəstək olmaq, eyni zamanda düzgün istiqamət göstərməyə çağırıram. Daha sonra bir şey də qeyd etmək istəyirəm ki, mənim eyni zamanda bu yarışda yenidən iştirak etməyimiz bir səbəbi də federasiya rəhbəri ilə bağlıdır. Nurlan müəllim Aslanlı və federasiyamızın vitse-prezidentləri federasiya ilə yeni ruh qatıblar belə deyim. Yarışda çox yüksək təşkilatçılıqla və arzı olaraq təşkil olunur ki, bu da mənim kimi belə deyim, biraz köhnə idmançıları və yeni gənc idmançıları yarışlarda iştirak etməyə, sağlam həyat tərzi sürməyə təşviq edir. Mənim öz planım isə yəni qarşıda olan yarışlarda imkan olduğu qədərlə daha çox iştirak etmək, təkcə öz adıma demirəm, istənilən layiq olan, istənilən şəkildə Azərbaycan idmançıları Azərbaycan bayrağını qaldırıb himni səsləndirsinlər ki, bundan da şərəfli bir hiss olanmaz. Əlbəttə, təşəkkürlər. Mən də və inanıram ki, sizin elə hər biriniz də elə bu istəyə qatılırıq. Tamaşaçılar, sizlərə təşəkkür edirəm. Sağ olun, özünüzə yaxşı baxın. Sayqa ilə verilişi İnqorokva adına Yüksək Texnologiyalı Universitet Klinikasının, Hindistan Klinikasının, Artex Plasterlarının, Bompani Məişat Avadanlıqlarının, Güvən Taksinin, Düyməci Jurnalının və Azmedia Az saytının sponsorluğu ilə təqdim etdi.